Əziz dostlar, vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirik. Xırdalan şəhərində Kristal Abşeron 1 yaşayış kompleksində. Kompleksin ən yaxşı binalarından birində mənzil parka baxan mənzildir. Kupçalıdır, kupçası əldədir. Nağd pula satılır. Eyvan plastik pəncərə ilə bağlanıb. Baxışı kompleksin həyətində olan parkadır. Təqdim edim, baxın. 9-un 9-udur, amma qarşı binanı necə görürsünüzsə, baxın, qarşı binanın sonuncu mərtəbəsi necədirsə, bu da elədir. Əslində elə ən yaxşı da mərtəbə budur. Qarşısı baxın, açıqlıq. Küncə düşən mənzil deyil. Qanuni 2 otaqlı mənzildir. 55 kvadrat metrdən ibarətdir. Növbəti otaq qonaq otağı. Bütün otaqların özünün müstəqil pəncərəsi var. Qiymətə kombi, mətbəx mebel aksesuarlar daxildir. Digər əşyalar çıxır. Sanuzel. Bütün aksesuarları qoyulub və yataq otağı. Ətraflı bizim YouTube kanalımıza abunə ola bilərsiniz. Bizi Instagram, TikTok səhifələrimizdə izləyə bilərsiniz. Satışda əmlakınız varsa bizə müraciət edə bilərsiniz. Bu günə bu qədər. Təşəkkürlər. Sağ olun.